Əli bəy, siz özünüz də xatırladınız ki, dövlət televiziyalarında və eyni zamanda da Münşahinin kanalında sizin adınız sanki bu işlərin təşkilatçısı kimi çəkilir və terrorist damğası sizə vurulur. Bu ara sıra görmüşük bunu, amma daha sərt ittihamdır bu terrorizm və sizə qarşı yönəlir. Siz bunu bir ləkələmə, növbəti bir ləkələmə kampaniyası kimi qiymətləndirirsiniz, yoxsa bu özlərinin dar bir məqamda Əli Kərimli və yaxud da Milli Şura Azərbaycan müxalifəti ciddi bir səfərbərlik təşkil etdiyi zaman Əli Kərimliyə qarşı onun həbsinə hazırlıq kimi də qiymətləndirə bilirsiniz? Fikirləriniz maraqlıdır. Bu terroru müdafiə eləmək siyasi ittihamı daha çox qara piyar xarakterlidir öz aləmlərində. Birincisi, bundan məni və hər kəsi, bu prosesdə iştirak edən hər kəsi şantaj edirlər ki, biz bu əməli terroru müdafiə kimi qiymətləndiririk. Siz bunun adını deyirsiniz ki, bu günahsız insanların müdafiəsidir və gəlib məhkəmələrdə iştirak edirsiniz. Bu adamlar sizə baxıb ürəklənirlər. Siz bu adamların hüquqlarını qoruyursunuz, amma bizim aləmimizə hökumət mesaj verir də mənə. Bu terrorun müdafiədir və burada əlbəttə ki, ilk növbədə bizi bu prosesdən çəkindirmək var. Yox, bununla bağlı mənə hüquqi ittiham irəli sürüləcəyini gözləmirəm açıqı. Niyə görə? Çox absurddur. Məni bütün dünya tanıyır. Söhbət şəxsən mənim özümdən də getmir. Bir istənilən ölkədə müxalifət liderini, müxalifət partiyalarından birinin liderini tamamilə mənasız, qurama bir şeylə ittiham eləmək əks nəticə verə bilər. Yəni ona görə elə dözməyə məcburdular da bu günə qədər mənə. Neçə dəfə cəhd ediblər ki, mənim həbsimlə bağlı. Bu da çox həddindən artıq primitivdir. Çünki heç o adamlar terrorçu deyil, nəinki onların hüquqlarını müdafiə edən Əli Kərimlinin terrorçu olmağı. Görün, ölkə hansı gündədir, əziz vətəndaşlar? Mən bilirəm ki, siz Mirşahin Ağayevin proqramlarına baxmırsınız. Yaxşı eləyib, əcəb eləyib, boykot edirsiniz. Bu hökumətin bütün televiziyalarını boykot eləmək lazımdır. Amma sadəcə xəbəriniz olsun. Bu adamlar 37-ci ilin təfəkkürünü daşıyan adamlardır. Kadrları göstərir, deyir, baxın, bax, filan kəs adı ilə göstərir, o ittiham olunan şəxslər, mən hamını ad-bad tanımıram. O istintaq materialları yeri gəlmişkən, artıq Mirşahin Ağayev hal-hazırda prokurorluğun, DTX-nın, Daxili İşlər Nazirliyinin mətbuat xidməti kimi çıxış edir. Təkcə prezident aparatının yox. Veriblər oradan deməli istintaq materiallarını, göstərir istintaq materiallarında. Bunların sübutuna baxın. Baxın, deyir, bax, bu filan kəsdir. Bu həmin əlində xəncər olan Rəşad, deməli o Rəşaddan familiyasını unutdum. Filan metr sağdadır. Gördünüzmü? Ha, yaxşı gördük. İndi bu Rəşaddan neçə metr sağda olanda sən terrorçu olursan? Belə bu nə deməkdir bu ümumiyyətlə? Bu normal bir insanın yanaşması ola bilərmi bu ümumiyyətlə? Yaxud bax burada görürsünüz. Bu deməli oturacaqlarda filankəs oturub. Gördünüzmü? Bəli. Sonra bax bu aksiyada bu iştirak edəcək şəklinə baxın. Gördünüz? Gördük. Nə olsun? Bunu terrorda iştirak kimi qiymətləndirirlər. Baxın əziz həmvətənlər. Əslində mən sizə bir şey deyim Tural Bey. Bu Mirşahin Ağayevin təqdim elədiyi bu epizod əslində hökumətin özünü müdafiəsinə daha çox yönəlmişdi. Onlar bilirlər ki, məni belə şeylərlə, şantajla qorxuda bilməzlər. Bu daha çox özünü müdafiəyə yönəlmişdi. Güya ictimai rəyə təqdim eləmək istəyirdilər ki, baxın müxalifət, internet, televiziyalar bütün gün danışırlar ki, Gəncə cəmaatına divan tutulub, bu adamlar cinayət törətməyiblər, o adamların ki, olsa olsa razılaşdırılmamış mitinqdə iştirakdır və inzibati həbs olmalıdır cəzası. Və siz də buna inanırsınız, amma elə deyil, bu adamlar cinayətkardır. Öz aləmlərində həmin o görüntüləri yaymaqla ictimai rəy uğrunda güya bunlar indi mübarizəyə qoşulublar da. Tamamilə hər şeyi itiriblər və mümkün də deyil ictimai rəyin rəğbətini qazanmaları bu qədər cinayətin içində ola-ola. Amma niyyətləri güya ictimai rəyə haqlı olduqlarını göstərməkdir. Və indi bunların təfəkkürünə baxın. Bunlara rəhbərlik eləyən adamların məntiqinə, təfəkkürünə, hüquq düşüncəsinə baxın ki, görün ağır cinayətlərin sübutu kimi nə təqdim edirlər ictimaiyyətə. Bax bu oturacaqda oturub, birazdan sonra miting meydanında olacaq. Şəklini çəkirlər, salırlar çərçivənin arasında, gördünüz miting meydanındadır, gördük. Bəs mən nə deyirəm sizə? Mənim elə sizə ittihamım bundan ibarətdir ki, bütün suçu
icra hakimiyyətinin qabağında elan olunmuş mitingdə iştirak etməkdən ibarət olan, hətta bəziləri heç orada da olmayıblar, həmin orada olan adamlarla telefon danışığı olan adamları yığmısınız, bir ildən artıq dolmazın cəzasını verirsiniz. Yaxşı, onları həbs eləmişsiniz. Tutaq ki, iddia elədiyiniz kiminiz kimi bunların cinayəti var. Bəs nə haqla o adamlara işgəncə vermişsiniz? Azərbaycan qanunvericiliyi insanlara işgəncə verməyə imkan verirmi? Və necə düşünürsünüz ki, həmin bu işgəncələrə görə məsuliyyətdən kənarda qalacaqsınız? O məsuliyyətin xovuq basıb bu adamları. Baxın, sosial şəbəkələrdə haqlı olaraq orada Orxan Babayevin tanıtma kampaniyası getdi. Kimdir Orxan Babayev? Gəncə məhbusları iddia edirlər ki, bütün o işgəncə prosesinə rəhbərliyi o həyata keçirdi. İndi bunlar ictimai rəyin gücünü görürlər. Bunlar görürlər ki, ictimai rəyin gücünü görürlər və görürlər ki, bu işdə iştirakçı olan adamların qanun pozduğu ortadadır. Bu adamlar qanunları pozublar. Faktiki cinayət törədiblər. İşgəncə tətbiq etmək, bədən xəsarəti yetirmək, qulluq mövqeyindən istifadə edərək bunları etmək hamısı cinayət tərkibi yaradır. Və bu adamlar günün birində məsuliyyətə cəlb olunacaqlarından qorxaraq, İndi güya ictimai fikri dəyişmək istəyirlər. Hörmətli Tural bəy və hörmətli tamaşaçılar, mən bu barədə ona görə ətraflı danışdım ki, bu mövzuda danışan, bu prosesdə iştirak edən, məhkəmələrdə iştirak edən, yer gəlmişən 22-sində Əbülfəz Elçibəyin dünyasını dəyişdiyi gündür, 22 avqust biz, deməli, həmin gün anım tədbiri keçirəcəyik, ona görə özüm iştirak edə bilməyəcəm, amma nümayəndələrimiz bu dəfə də olacaq məhkəmədə, növbəti məhkəmələrdə də iştirakımız təmin olunacaq. Adamları, ictimai siyasi vəhalları hamını şantaj edirlər ki, bunlar terrorçudur, uzaqdır. Amma elə deyil. Tam sizə məsuliyyətlə deyirəm. Siyasəti qoyduq bir qırağa. Mən hüquqşünasam. Hüquqşünas kimi sizə deyirəm. O prosesi öyrənmişəm. İndi mühakimə olunan adamların hal-hazırda gəncə işi üzrə terrorla aşağı, yuxarı heç bir əlaqəsi yoxdur. O Rəşad deyilən adamı da onsuzda gülləliyiblər gedib. Biz onu məhkəmə də eləmədilər. O başqa sualdır ki, niyə məhkəmə eləmədilər? Bilirsiniz, indi bu prosesdə çıxır ortalığa ki, Rəşadla bir yerdə yatmış adamlar ifadə verirlər. Prokurorluq bunun izahatını verməlidir. Bu elə-belə məsələ deyil, bu ağır cinayətdən söhbət gedir. Adamlar ifadə verirlər ki, Rəşad tutulmuşdu. Sonra onu güllələyiblər. Niyə güllələyiblər? Hansı sirri batırmaq istəyirdilər? Rəşad məhkəmə qabağına çıxsaydı, kimin sirrini açacaqdı? Kimlərlə əməkdaşlıq eləyəcəyini ortaya qoyacaqdı? Ona görə demək istəyirəm ki, o şantaj eləməsinlər, o əlində xəncər olan, sağa sola meydan sulayan adam öz başına eləməyib onları. Ona o şərait yaradılıb. Necə yəni, bütün ölkə bilirdi ki, Gəncədə 10 iyulda belə bir tədbir keçiriləcək, xəbərdarlıq olunurdu ki, saxta profillərlə yazılırdı ki, silahlı adamlar gələcək ora, şəhərdə fövqəladə vəziyyət elan olunur. Amma Gəncə şəhər icra hakimiyyətinin qabağında 100-150 nəfər adamın istədiyini eləməyini heç kim mani olmur. Necə olur bu? Biz indi burada Tarqovda bir aksiya təyin edəndə oranı üzük qaşı kimi əhatiyə alırlar. Heç kimsəni ora gəlməyə buraxmırlar. 200 metrədən orada artıq polis sədləri biz görürük. Siz də buna şahidsiniz. Nə qədər video lentlər var. Bəs necə oldu ki, həmin adam kameraların qabağında əlində xəncər meydan suluyur. O adam niyə zərərsizləşdirilmədi? Ümumiyyətlə, mən daxili qoşunlarda xidmət eləmişəm, silahın istifadə olunma qaydalarını bilirəm, hüquqşünas kimi də bilirəm. Orada o adama qarşı vaxtında silah tətbiq olunmalı idi. Nəinki onun qolunu burmağa çalışmaq. Əlində soyuq silah var, insan həyatı üçün təhlükəlidir. Niyə o vaxtında zərərsizləşdirilmədi? Niyə imkan verildi ki, oradakı o polis polkovnikləri öldürüldü? Bunun məsuliyyətini daşımaq lazımdır. İndi əks hücuma keçiblər, öz cinayətlərini örtbasdır eləmək istəyirlər. Rəşadın arxasında kim var, bu açılmasın. Rəşad niyə görə məhkəməsiz öldürüldü, bu açılmasın. Rəşaddan başqa orada nə qədər adam məhkəməsiz öldürülüb, bu açılmasın. İndi hüquq müdafiəçisi, Milli Şura Koordinasiya Mərkəzinin üzvü Oktay bəy Güləliyev araşdırır bu mövzuları. Onun dediyinə görə orada bir nəfər var, mən indi adını dəqiq xatırlamıram. Ümumiyyətlə, həmin vaxt Azərbaycanda olmayıb, onu güllələyiblər. Neçə aylardır, bir ildən artıq da onun heç cənazəsini, cəsədini vermirlər ailəsinə. Bunlar hamısı konkret cinayətlərdir. İşgəncələr hamısı konkret cinayətlərdir. Və nəhayət, qanunsuz olaraq insanları azadlıqdan məhrum etmə cinayətdir. İndi bu cinayətlərə görə cəmiyyət olaraq biz bunlardan hesabat tələb etməyək deyə, bu cinayətlər ört bastır edilsin deyə əks hücuma keçiblər indi.
Oğru elə bağırır ki, guya doğrunun bağrı yarılsın. Amma doğrunun da bağrı yarılan deyil.